Türkiye'de yayımlanan ve büyük reyting kazanan Mən Bu Cahana Sığmazam serialında bir məqam ciddi müzakirə edilir. Belə ki, serialın baş qəhrəmanı Cezayir Türk'ün oturduğu məkanın divarında Türkiye ve Azerbaycan xəritələri yan-yana asılıb. Ama Azerbaycan xəritəsində Naxçıvan Muxtar Respublikası yoxdur. Bu da ölkəmizdə ciddi müzakirələrə səbəb olub. Azerbaycanlılar Naxçıvanın xəritədə olmamasını etirazla qarşılayıb. İctimai müzakirələrdə serial komandasından bu yanlışa görə Azerbaycandan üzr istəmələri tələb edilir. Global infoza daxil olan məlumata görə bu xəritə qalmaqalı təsadüf deyil. Hansısa texniki yanlış səbəbindən ortaya belə üzücü mənzərə çıxmayıb. Mənbənin dediyinə görə, xəritə xətasının əsl səbəbkarları Talıbovlardır. Belə ki, onlar Muxtar Respublikada hakimiyyətdən uzaqlaşdırıldıqdan sonra Azərbaycan dövlətinə asi olublar, çox qəzəblidirlər. Məlumatlı mənbənin sözlərinə görə, Vasif Talıbovun oğlanları Rıza və Seymurun Türkiyə ilə sıx əlaqələri var. Əsas da film industriyasında onların tanımadıqları məşhur aktör, rejissör, menedjer, senarist yoxdur. Hətta qardaş ölkədə istehsal edilən bir çox məşhur seriallara Azərbaycanla bağlı epizodların, dialogların, obrazların salınmasında onların rollarının olduğu bildirilir. Məlumatlı mənbənin sözlərinə görə, Talıbovlar bu xəritə detalı ilə Azərbaycan dövlətinə mesaj veriblər. Təxminən belə demək istəyiblər. Naxçıvan bizlə var, biz yoxuqsa o da yoxdur. Serialda Naxçıvanla bağlı daha bir detal diqqət çəkir. Masanın üstündə Naxçıvan Muxtar Respublikasının bayrağı görünür. Bu detalda müşahidəçilər tərəfindən xüsusi həssaslıqla qarşılanır. Bütün bunlar nə deməkdir? Azərbaycan xəritəsindən Naxçıvan çıxarılır və Naxçıvanın bayrağı serialda açıq nümayiş etdirilir. Yoxsa bütün bu detallar böyük prosesin anonsudur? Bu məlumatın doğru olub olmadığını Türkiyə və Azərbaycan dövlətlərinin aidiyyatı qurumları təsbit edə bilər. Biz media olarak elimizdeki məlumatı ictimaiyyətlə bölüşdük. Məsələ ilə bağlı rəsmi qurumların, sözügedən serialı çəkən komandanın, eləcə də Rıza və Seymur Talıbov qardaşlarının mövqeyini dərc etməyə hazırıq. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.